Gəncədə içməli və tullantı su infrastrukturlarının yenidən qurulması layihəsinin icrası davam edir. Ötən müddətdə yeni şəbəkələrin yaradıldığı ərazilərdə əhalinin içməli su təchizatı əhəmiyyətli dərəcədə yaxşılaşıb. Şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramovla Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədr mavini Etibar Məmmədovun görüşündə Gəncənin sosial-iqtisadi inkişafında içməli su və kanalizasiya infrastrukturunun yenidən qurulmasının mühüm əhəmiyyət kəsb etdiyi vurğulanıb. Açıq kommunal infrastruktur proqramı ikinci layihəsi çərçivəsində başlanılan işlərin hazırda dövlət investisiya hesabına davam etdirildiyi və 2023-cü ilin dövlət investisiya proqramında bu məqsədlə vəsait ayrıldığına diqqət çəkilib. Hazırda şəhərdə paylayıcı şəbəkələrin tikintisi və sayğaclaşma işləri həyata keçirilir. Bu il layihənin icrası çərçivəsində görüləcək işlər Gəncə şəhər icra hakimiyyətində keçirilən tədbirdə ətraflı müzakirə edilib.